أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Assalamu alaykum wa rahmatullahi wa barakatuh. Aziz qardaşlar, sizləri bir məsələ ilə sadəcə tənbih eləmək istəyirəm. Bəzi qardaşlar bu məsələyə tənbih elədiyi üçün keçən cümə doğru əqidədə sabit qalmaq üçün səbəblər haqqında danışarkən gətirdik, qeyd elədik ki, axırıncı doğru əqidədə qalmağın səbəblərindən biri də fitnə kanallarından uzaq durmaq. Və bu əsnada misal olaraq kanal adları çəkdik. Bir neçə, məsələ gətirdik ki, Əhl-i Sünnə və Cəma'a adında kanal aça bilərlər. Sələfin yolu adında aça bilərlər. Orta yolu kanal adında aça bilərlər. Baxın, bu çəkdiyim illa da bu adı daşıyan kanallar deyil. Bunu qəst eləmirəm. Çünki söhbətin əsli sadəcə odur ki, ona toxunmaq istəyirəm ki, yəni insanları Əhl-i Sünnəni cəzb eləyən adlarla saxtakarların arxasında olduğu kanallardan ehtiyatlı olun. Yəni Əhl-i Sünnəni qoyduqları adla özlərinə cəlb eləyib sonra onlara xurafi əqidə yaya bilərlər, öyrədə bilərlər. Orada çəkdiyim adlar adından imenini illa da həmən unvanlardan çəkindirmirəm. Bunu düzgün başa düşün ki, yəni orada bəzi qardaşların biri daha doğrusu tənbih elədi ki, məni orta yol kanalının sahibi odur. Biz də o qardaşı tanıyırıq, əlhəmdülillah sələfi qardaşdır. Və qardaş qeyd elədi ki, o adda onun kanalı var. Ona görə mən qardaşa da həmçinin bu mənada yorumda başa düşən bütün qardaşlar tənbih eləmək istəyirəm ki, orada çəkdiyim illa adlardan çəkindirmirəm. Sadəcə misal çəkirəm ki, belə adlardan xurafi adamlar istifadə edərsə oyaq olun. Barakallahu fikum.